Amerikanın Apple korporasiyası iPhone smartfonlarının son modeli iPhone 6'nı sentyabrda rəsmən təqdim etməyi planlaşdırır. Lakin bu smartfonlar artıq Çində satılır. Hələ təqdim olunmamış iPhone 6'nın Çin sayağı klonu ötən həftə Şanxaydakı mobil avadanlıq dükanlarında satışa çıxarılıb. Ekspertlərin dediyinə görə bu klon əslində Android əməliyyat sistemi ilə işləyən və Çindəki çoxsaylı fabriklərdən birində hazırlanaraq iPhone 6'nın ilkin versiyalarının birinə bənzədilmiş telefondur. iPhone 6'nın əməliyyat sistemi Android əməliyyat sistemi üçün hesablanmış adi launcher proqramıdır. 5.5 düyümlü ekran olan iPhone 6 199 yuana, yəni 32 dollara satılır. Saxta iPhone 6 dünən Çinin ən böyük online alış-veriş sistemləri olan Taobao və Alibaba'da satılmağa başlayıb. Apple korporasiyası sentyabrda iPhone 6 smartfonunun 4.7 və 5.5 düyümlü iki versiyasını təqdim edəcək. Smartfonların ilk partiyası Tayvandakı Guantan Computer'in zavodlarında istehsal olunacaq.